Dəyərli müdavimlər, hər vaxtınız xeyir olsun. Bu gün də sizlərə model sual 2 başlığı altında növbəti 5 sualın izahını təqdim edəcəm. Videomuzu sona qədər izləyin, maraqlı sualları da istədim sizlərlə paylaşım. İzahı keçməmişdən öncə, həmişə olduğu üçün bu gün də xahiş edirəm ki, YouTube kanalımıza abunə deyilsinizsə, mütləq kanalımıza abunə olun ki, bu cür video izahlar yayımlananda anında da sizə bildiriş şəklində məlumat verilsin. İndi isə keçək suallarımızın izahını. Maraqlı suallardır. Deyir ki, uyğunluğu müəyyən edin. Bizə uyğunluq lazımdır. Elə deyilmi? Baxaq. Deyir, bizə bircə xal lazımdır. Elə ki, xal qazandıq, qalib olacaq. Baxın, yoldaşlar, deyir cümlədə 3 ədəd var. Gəl görək, doğrudan 3 ədəd varmı? Bizə bircə xal lazımdır. Bir say cazə ədaddır. Bircə bütövlükdə ədad deyil, ha? Bir sayda cazə ədaddır. Çünki mən biri digər saydan əvəz edə bilərəm. Bizə ikicə say lazımdır. Demək, burada bir saydır, cazə ədaddır. Bir burada xal qazandıq. Xal lazımdır. Elə ki, xal qazandıq, elə ki, baxın, elə ki, xal qazandıq, qalib olacaq. Demək, burada 2 dənə, 1 dənə deyil, elə deyilmi? Demək, burada 3 yox, burada 2 olmalıdır. Bu, uyğunsuzdur. Düz qapının ağzında maşını saxlayıb, bilmirik daha hansı yolla onu rahat salaq. Daha yollu olmalıdır. Düz, lap, yadda saxlayıb. Düzün ədat olduğunu bilmək istəyirsənsə, onu lapdan əvəz et. Bax, onun sinonimi, lap sözünü əvəz edə bilərsən. Lap qapının ağzında maşını saxlayıb, bilmirik daha onu hansı yolu razılır. Burada 2 dənədir. Düz və daha. Demək, burada 1 deyil, 2-dir. Oranı, yəni Bakıya heç gəzmək istəmirsən, baxın yoldaşlar, burada yəni bağlayıcıdır, aydınlaşdırma bağlayıcıdır. Oranı, yəni Bakıya heç gəzmək istəmirsən, demək, eyni zamanda burada bir dənə var. Heç gəzmək istəmirsən, yəni götürmədim. Oldu burada heç və burada 2 dənə deyil, bu bir dənədir. Gör, hansı mərtəbədə qalırsa, lap evinə gedək, çağıraq, gör bir ədəd. Ədəd hansı mərtəbədə qalırsa, bu sahəsə isən qısaldış forması, lap evinə gedək, çağıraq. Baxın, yoldaşlar, burada gör və lap sözləri, demək, ədəddir. Cümlədə 2 ədəd var və 2 ədəd olduğunda qeyd edibsə, demək, bizim doğru cavabımız oldu, D variantı. Digərində baxaq, bax bir fikir, min borcu ödəməz. Baxın, yoldaşlar, burada bax sözü ədaddır, bir saydır, burada da bir dənədir. Bizə deyir ki, yoxdur, səhvdir, çünki burada bir dənə ədad var. Cavab oldu demək, deyibəni, çünki gör və lap sözləri ədaddır. Gələk növbət sualımıza. Hansı sözlərin tərkibində qramatik şəkilçin sayı dəqiq demək olmur? Baxın, yoldaşlar, bu cür ifadə düşəndə mütləq feilin bunu şəkillər şəklində düşünə bilərsən. Yəni ki, hansı şəkillərdədir və şəkillər dərəcəsində düşünsən, artıq sonra da leksi və qramat fərqləndirə biləcəksən. Necə? Baxın, yandırdım sözünü mən bir xəbər şəklində düşünsəm əgər. Deyirəm ki, mən işığı yandırdım. Elə deyil. Yan sözün kökü, yandır leksi şəkilçi, d zaman, m da şəxs olmaq. Bu cür düşünə bilərəm? Bəli, bu cür. İkinci, deyirəm ki, qoy ocağı mən yandırdım. Kiməsə əmr edirəm, ha. Qoyacaq, sən yandırma, mən yandırdım. Sözün kökü. Baxın, yoldaşlar, yan, dır leksikici, yandırt, tıb əvəzlənməsi baş verir, ımdır sənin şəxs olunur. Gördü, yoldaşlar, necə? Birində dını sən bir zaman götürürsən, birində isə tı kimi götürürsən, yandırdım sözündə. Yan, yandır, yandırt, tı leksikici, ımdır şəxs olunur. İki cür düşünə bilərəm? Bəli, birisə iki cür deyir ki, dəqiq demək olmur. Bəli. Burada sən leksik şəkildə dəqiqləyə bilmirsən. Çünki 2 dənə də ola bilər, 1 dənə də ola bilər. Sənin cavabın biri 1. Başladım. Bəli, zaman şəkli olsam, deyirəm ki, mən işimə başladım. Baş, başla, başladım mı, başladım. Ola bilər, bir də var deyirəm, icazə verin, mən başladım. Yəni, mən deyim, başlasınlar. Mən deyəcəm, başlayacaqlar. Baş, başla, başlat, yenə də tıdı əvəzlənməsi, onda sənin şəxs olunur. İki cür, bəli, saxladım, eyni zamanda bəli deyirəm ki, dünən maşını mən saxladım. Elədir, saxla, saxladı və saxladım. Eyni zamanda deyə bilərəm ki, icazə verin, mən saxladım əmr şəkildə. Saxla sözün kökü, saxlat, tıdı əvəzlənməsi, bu da ım şəkildir. Ola bilər, bəli, bax, 1-2-3 uyğun gəlirmi? Bəli, digərlərə baxaq. Oxutdum söz istənilən halda zaman şəkilçidir. Oxu, oxut, oxutdu, oxutdum. Yəni, sən bunu əmr şəkilini düşünə bilməzsən. Azaltdın sözü az, azal, azalt, azaltdı və azaltdın. Yəni də bu ifadədə demək düşünə bilərsən və bunlar bir cür düşünə bildiyin halda. Amma yandırdın, başladın və saxladın sözü 3 cür, 2 cür düşünə bilərsən və leksik şəkilçinin sani və yaxud da qramatik sani dəqiq deyə bilmirsən. Cavab olacaq, a, bəndi 1, 2, 3. Növbətəyə gələk. Deyir, fərqləndirən sözü cümlədən çıxarsaq. Nə dəyişər, nə dəyişməz. Baxın, yoldaşlar, bomboş. Küsələrə sakit və bomboş qalmışdır. Qapıları dəfələrlə döyüksəm də elə hey səssizdir. Baxın, bomboş.
Bu ifadələr nə dəyişir, nə dəyişmir? Cümlədəki zərflərin sayı. Baxın yoldaşlar. Bax nə etmişdi? Cümlə təhlil edirəm. Görə doğrudan mı zərf var mı? Nə etmişdi qalmışdı? Nə qalmışdı küçələr? Hansılar necə sakit? Hansılar necə bomboş? 2 dənə demək həmcə zərflik var. Elə deyilmi? Cümlə zərflərin sayı. Bəli, dəyişər. Bunu çıxarsam bir dənə zərflik qalır. Elə deyir, dəyişərin qabanını yazıram A bəndə. Baxın yoldaşlar. 2. Cümlə üzvlərinin sayı, bəli. Əgər bu cümlə üzvlərinin sayı demək, mübtada zərfli-zərfli xəbərdirsə, çıxartsam o zaman mübtada zərfli xəbər. Cümlə sayı dəyişir. Yazılım bir bəndir. Müstəqil zərflərin sayı, bəli. Müstəqil zərfdir. Çünki hər ikisi müstəqil həmzə zərflərdir. Dəyişər, bəli, dəyişər. Sonra fərqli mülkiyyətlərin sayı. Xeyr, fərqli mülkiyyətlərin sayı dəyişmir. Çünki bu da zərfdir. Daha doğrusu o da sifətdir, bu da sifətdir. Bizə deyir mülkiyyətlərin sayı. Ha, çıxarsan fərqli mülkiyyətlərin sayı dəyişmir. Çünki burada 3 mülkiyyəti var. İsimdir, sifətdir və feildir. Elə deyil. Dəyişməz ki, sayı dəyişmir. Bunu qabını yazdım C. Leksik mənası olan sözlərin sayı. Bəli, burada demək ki 1 2 3 4, əgər bura qədər mürəkkəb cümlədir, bura qədər götürsəm, 4 demək, nitq hissəsi varsa, leksik mənası sözlərin sayı bəli dəyişir. Yəni, bir leksik mənası olan söz, 2, 3, 4. Olan sözlərin sayı dəyişir. Çünki artıq bomboş çıxarsam, burada küçə sakit və qalmışdı. Demək, artıq 4 leksik mənası olan sözdən düşür, 3 leksik mənası olan sözə düşür. Demək, bu da dildə dəyişir. Demək ki, sənin cavabın oldu 1, A, B, D, E, A, B, D, 2 də C. Var mı cavabımız? Bəli, cavabımız baxın A variantı. Gördünmü? Mütləq diqqətli olacaq bu tipli suallar sizin qarşınıza hər zaman çıxa bilər. Yəni növbə. Deyir, təsəvvür edin ki, aşağıdakı cümlədə nöqtələrin yerinə sayı var. Həmin sayı haqqında nələri əmişlə demək olar? Əminliklə demək olar, amma diqqətli olun. Əmişlə deyə bilər. Tədbirə siniflərdə gəlmişdi. Baxın yoxsa mən bura nələr yaza bilərəm? Mən bura yaza bilərəm nə? Tədbirə məsələn 5-ci siniflər gəlib. Yaza bilərəm. Bəli. Tədbirə 11-ci siniflər gəlib. Baxın 11-ci. Yaza bilərəm? Bəli. Niyə görə yazdım? İndi izah edəcəm. Tədbirə bir sıra siniflər gəlir. Baxın bir sıra və ya da bir çox. Deyə bilərəm? Bəli. Yəni mən bunları yaza bilərəm. Baxa, qurur növünü deyə bilərsən əminliklə? Xeyr. 5-ci götürsən düzəltmə olacaq. 11-ci götürsən mürəkkəb olacaq. Demək qurur növünü dəqiq deyə bilməzsən. Demək olar, deyə bilməzsən. Qurur növünü deyə bilməzsən. Çünki sadə də mürəkkəb də ola bilər, düzəltmə də ola bilər, mürəkkəb də ola bilər. Elə deyə sadə olmaz ha. Ya düzəltmə də mürəkkəb ola bilər. Sonra hansı cümlə üzvü olduğunu əmsə deyə bilərəm. Deyə bilərəm, bəli. Çünki tədbirə siniflər də gəlmişdi. Neçəsi onun siniflər? Bəli, təyindir. Bəli, deyə bilərəm. Bunu əmsə deyə bilərəm. Tərkibə leksik şəkilçi olub olmadığını deyə bilmərəm. Əgər mən bunu götürsəm, tərkibə leksik şəkilçi var. Mən bir sıranı götürsəm, tərkibində leksik şəkilçi yoxdur. Çünki bir sıra bir çoxdan sonra gələn isimlər cəmdə olur axı. Bax, bunu götürsəm, bir sıranı götürsəm, leksik şəkilçi yoxdur. Beşincini götürsəm, leksik şəkilçi var. Demək ki, burada deyə bilmərəm mən. Üçü də deyə bilmədim. Sayın mənacı növünü deyə bilmərəm. Beşinci, 11-ci götürsəm, deyərəm miqdar sayıdı. Bir sıra, üzrə sıra sayıdı. Bir sıra götürsəm, deyərəm miqdar sayıdı. Yəni, sayın mənacı növünü deyə bilmərəm. Çünki bura miqdar sayıdı yerləşdirə bilərsən, sıra sayıdı yerləşdirə bilərsən. Elə deyil. Demək ki, mən 4-ü deyə bilmərəm. Sənin yalnız deyə biləcəyin əmişlə 2 ola bilər ki, sən bunu əmişlə deyə bilərsən, cavab olacaq. Demək, A, bəndir. Gəldik növbətiyə. Yalnız 2 isim üçün ortaq olan cəhət. 2 isim üçün ortaq isim üçün, ha, diqqətli oluruq. Baxın, qalayçı. Bax, qalay, bunu əvvəlki şəkildə ayıraq, baxın. Qalay, qalayçı. Dəm, dəmkeş. Sat, satıcı. Danla, danlaq. Say, sayğız. Baxın, feildən düzəlmiş isimdir. Baxın, hələ. Feildən düzəlmiş isim, bax, biri buradadır, satıcı. Elə deyil. Biri buradadır, danlaq. Danla, danlaq. Bir də say, sayğız, 3 dənədir. Bunun qabağına mən 3 yaza bilərəm. Mənə deyək ki, 2 isim üçün ortaq olsun, ha. Bu 3 isim üçün ortaq oldu. A-nı götürmədim, getdi. Tərkibində bir variantda şəkilçi var, baxaq. Bax, dəmkeş, bir dənə buradadır, elə deyil. Bir dənədir, çünki qac gəc şəkilçisidir, aq əkdir, ıcı ici ucu ucu dörddür, bir dənə burada, çıx çıxı bu da dörddür. Bir dənə keşdir bir variantda şəkilçi. Buna da biri uyğun gəlir, mənə deyək ki, ikisi uyğun gəlir. Kökün başlanan forması eyni fikirsiz. Baxaq, qalay sözünün kökü isim, başlanan forma isim. Bu bir. Dəmkeş sözünün kökü isim, başlanan forma isim. Elə deyil. 2. Satıcı kök feildir, başlanan forma isimdir. Danla kök feildir, başlanan forma isimdir. Sayğac kök feildir, başlanan forma isimdir. Baxın, kökün başlanan forması eyni olan iki söz yazacağım bunların qabağına. Biri qalayçı sözüdür.
Baxın qalayçı. Elədir. Bir də dəmkeş sözünü. Baxın dəmkeş. Yaza bilərəm. Bəli yaza bilərəm. Baxın. Bunu sən yaza bilərsən. Digərəm baxın. Tərkibində birdən çox şəkilçi var. Birdən şəkilçi söz yoxdur. Bir dənə şəkilçi. Hər birisində bir dənə şəkilçi vardı. Ayırmışıq. Doyğun deyil. Tərkibinə görə təhlil fərqli formada aparıla bilər. Xeyr. Danla, qısaltıcı, dəmkeş, qalayçı yox. Bu uyğun gəlmədi. Yəni bizim cavabımız oldu. Kökü və başdan forması eyni kəsidir. Demək qalayçı və dəmkeş. Bizim cavabımız olacaq demək C bəndi. Belə dəyərli yoldaşlar, növbəti video izahımızda da artıq model sınaq 3 başlıq altında növbəti bir sınağın izahını təqdim edəcəm. Diqqətinizə görə minnətdaram. Salam dəyərli müəllimlər. Adətimiz üzrə söz verdiyimiz kimi artıq biz model suallar silsiləsində ikinci videomuzla sizin qarşınızdayıq. Yenə də model sual 5-dən təqdim eləmişəm və kanalımıza abunə olub paylaşmağı, bəyənməyi və dəyərli şərhlərinizi yazmağı da unutmasanız bizi şad edərsiniz. Və bir də bu sualların mənbələrini qeyd edeyim. Bu suallar Əbləzov və Dəyanət nəşrlərindən istifadə olunub və keçən ilin mix suallarından da istifadə olunub bu model sualların yığılmasında. Vaxt itirmədən gəlin suallarımıza keçək. Deməli, birinci sual. ABC bərabər yanlı üç bucaqdır. AB və BC bərabər yanlı üç bucaq nədir? Yəni, yalnız iki tərəfi, yan tərəfləri belə deyək, bərabər olan. Yəni, göstərir, AB və BC tərəfləri bir-birinə bərabərdir. Rənglənmiş hissənin perimetri. Bax, rənglənmiş hissə bu hissədir. Bax, bu qırıq-qırıq xətt var. Bura mən bir dənə gəlin deyək, bu xəttin ümumi uzunluğunu mən bir dənə məsələn M xətti deyəcəm. Rənglənmiş hissənin perimetri, rənglənmiş hissənin perimetri nə deməkdir? Yəni, perimetri nə deməkdir? O xətlərin, figuru əhatə edən xətlərin ümumi uzunluğuna biz bilirik ki, perimetri deyilir. Bax, bərabər yanlı üç bucaq olduğuna görə mən burada B tərəfi deyəcəm, burada B tərəfi deyəcəm. Axı, bərabərdir yan tərəflər, burada oturacaqdır, burada mən bir dənə kiçik A tərəfi deyəcəm. Bax, rənglənmiş hissənin tərəfləri hansıdır? Bu, ümumi xətti deyənə M xəttidir. Bir dənə B xətti var, bir dənə A xətti var. Bax, fikir verirsiniz, A, B, bu da bu qırıq M xətti bütün rənglənmiş hissəni əmələ gətirən bir sahədir. Həmin o hissənin də perimetri, yəni bütün bu xətlərin uzunluqları cəmi 15,4 cm bərabərdir. Yəni A üstə gəl B üstə gəl M, A üstə gəl B üstə gəl M bərabərdir neçəyə? 15,4 cm. Yazdım burada 15,4 cm. Rənglənməmiş hissə, rənglənməmiş hissə təbii ki, bu ağ boş qalan hissədir. Ora isə bax, B xətti ilə M xəttinin cəminə bərabərdir onun perimetri. Bax, biz bu qırıq xəttə bütün M dedik. Bu M ilə B-nin cəmi isə, B üstə gəl M-in cəmi isə nəyə bərabərdir? Baxın, 9,8 cm bərabərdir bunun perimetri. Düzdürmə? Aha. Bax, fikir versiniz, burada B üstə gəl M, burada da var. Yəni, burada B üstə gəl M-in yerinə əgər mən 9,8 yazsam, bax, burada B üstə gəl M 9,8-dir, A üstə gəl. Bunun yerinə 9,8 yazıram. Artıq biz bilirik ki, onluq kəsirlər 2024-cü ildən artıq bu mövzuda tətbiq olunacaq imtihan sualları içərisində. Ona görə diqqətlə baxaq. 15,4 edilirdi. Yəni, A-nın üzərinə nə gələndə, nəyin üzərinə 9,8 yəni 15,4 edilir? Bu da sadə bir tənliydi. 15,4-dən də 9,8-i çıxacaq. Bu da neçə edəcək? 5,6. Düzdürmə? Bəli, 5,6 elədir. Demə, A tərəfi 5,6-ya bərabərdir. İndi baxaq, perimetrin ala biləcəyi ən kiçik natural qiymət. Bax, fikir verin, üç bucaq bərabərsizliyində belə bir şey var. Məsələn, istənilən ixtiyarı bir tərəfə götürəm, bu tərəf A tərəfi. Digər iki tərəfin cəmindən kiçik olmalıdır. Yəni, B üstə gəl B-dən. İki tərəf B üstə gəl B-dən kiçik olmalıdır və fərqindən isə böyük olmalıdır. Biz üç bucaq bərabərsizliyində bu mövzunu keçmişik. Yəni, üç bucağın bir tərəfi digər iki tərəfin cəmindən kiçik, fərqindən isə böyük olmalıdır. B-dən B çıxanda onsuz sıfır edir. Sıfırdan böyük olacaq. Bununla mənim işim yoxdur. Əsas bax, bura baxmaq lazımdır. Perimetri nədir? Bu üç bucağın perimetri bərabərdir. A üstə gəl B, üstə gəl B. Düzdürmə? İndi bax, fikir verin, A-nın yerində nə var? A-nın yerində 5,6 var. Və bu, B üstə gəl B-dən nə eləməlidir? Kiçik eləməlidir. İndi bax, bir dənə fikir verək. Bax, diqqətlə baxaq. Bax, perimetrin ala biləcəyi ən kiçik natural qiymət. A-nı bilirəm, 5,6-dır. Bax, burada yazdım. B üstə gəl B-nin yerində mən nəyi qoysam, natural ədəd eləyər. Və həm də bunların cəmi 5,6-dan nə eləyər? Böyük olmalıdır. Çünki bu işarə onların böyük olmağını göstərir. Məsələn, desəz ki, müəllim, gəl belə qoyaq.
Tamın 5 qoyaq. Çünki 4 tam qoya bilmərəm axı bundan kiçik olacaq. Amma bu 5 gəldi, bundan böyük olmalıdır. 5 qoyaq və məsələn 5.4 qoyaq ki, onu natural ədəd eləsin. Çünki bu onluq kəsr natural ədəd deyil. 5.6 üstə gəl 5.4 elə də 11. Deyərəm yaxşı, natural ədəd aldım. Axı 5.4 bundan yenə də kiçik olacaq. Ona görə bunun tamını bir dənə də artırıram. Qoyuram 6 tam. Hə, 6 tam bundan böyük deyil, bu şərti ödədi. 5.6 üstə gəl 6.4 neçə eləyər? Yəni 5 üstə gəl B-nin yerinə mən 6.4 minimum yazsam cəmi neçə eləyər? 12 cm eləyər. Deməli, perimetrin ala biləcəyi ən kiçik natural qiymət B variantı elədi, yəni 12 cm elədi. Bəli, bu, yəni biraz mühakimə aparılması tələb olunan suallardan idi. Birinci sualımız belə getdi, cavab 12. Keçdik indi ikinci sualımızın izahına. Bəli, bu sual elə keçən miqdədə düşmüşdü, gəlin sualımıza baxaq. Deməli, şəkildə müxtəlif perimetrə malik 3 dənə kvadrat təsvir edilib, qırmızı xətlərlə çərçivələnmiş fiqurun perimetrini tapın. Bax, ümumiyyətlə, bu sualı necə həll edir? Bu sualın bir dənə qaydası var ki, bax, bütün perimetrləri toplayacaq. Bax, birinci işim budur. Bax, necə? 40, bu kvadrat 40-dır, bu kvadrat 48-dir, bu kvadrat da 24-dir. Gəlin, bunların hər birini toplayaq. Hələ iş bununla bitmir, ha? 12-ni yazdım bir yadda. 4, 4, 8, o da 2, 10, bu da 1, 12. Elədi 112. Deməli, elədi 112. İndi bax, fikir verin. Bu, qırmızı xətlə hüdudlanmış fiqur deyilsə, bax, bu içərdəki qaraların uzunluqların, mən bu ümumi xətlərin cəmindən çıxmalıyam. Bax, fikir verin. Gəl birinci buna baxaq. Bu, kiçik bir kvadratdır. Perimetri 24 yazıq burada, düzdür. Deməli, kvadratın tərəfi nəyə bərabərdir? 24-ü böldük 4, elə də 6. Burada 6-dır, burada 6-dır. Bu xətt onu göstərir ki, yəni bu tərəf bərabər aralıqlara bölünür. Yəni tərəf 6-dırsa, deməli, bura 3 düşür, burada 3 düşür. Deməli, burada 3-dür, burada 3-dür. Deməli, bu hissi nədir? Bu hissi də bərabərdir. Gəl baxaq, bax. 6, 6, 3, 3. Neçə elədir? 18. Ay, sağ ol. Deməli, 112 çıxılsın 18. Aha, yəni bu hissəni artıq silirik buradan. Baxırıq, bax, gəl bir-bir çıxaq. 12-dən 8 çıxanda 4. Burada 0 qalmışdı, bir dənə gətirmir. Ondan da bir çıxan neçə eləyir? 9. Deməli, elə deyil, neçə? 94. Hələ ki, 94-də gəlib dayanmışıq. İndi gəl, buradakı qaralarda buradan silək. Perimetr 40. 4 yerə böldüm, hər tərəf 10-10 düşür. Bax, tərəf yenidə kiçik-kiçik bərabər hissələrə bölünüb. Çünki bu iki xətt onu göstərək, yəni bura ilə bura bərabərdir. Tərəf 10-dursa, burada 5, burada 5. Burada 5, burada 5. Bununla bu tərəfdə bərabərdir, burada 5, burada 5. Düzdür, 4 dənə 5 var. Neçə eləyir? Bu 4 dənə eləyir 20. 94-dən də çıxıram mən 20-ni. Neçə eləyəcək? 74 eləyəcək. Fisiyo qutardı, getdi. Ümumi xətlərdən, perimetrlərdən mən qara xətləri çıxdım, qırmızı xətlərin uzunluğunu verəcək. Cavab elədir, 74, yəni A variantı. İndi isə mən keçirəm neçənci sualıma. Baxaq, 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 üçüncü sualımıza keçirik. Deməli, maraqlı sualdır bu da. Məhvdilin yarısından bərabər, elə bir dənə məhvdildir, bir dənə fikir verin, bir dənə məhvdildir. Bunu tam iki yerə bölmüşəm, yarıya bölmüşəm. Yarısından, bax, bu hissəsindən bərabər tərəfli üç bucaq. Bərabər tərəfli üç bucaq nədir? Hər tərəfə, bax, bərabər yanlıdır iki tərəf, iki yan tərəf bərabər idi. Bərabər tərəflidə isə bütün tərəflər bərabərdir. Yəni, bu tərəfdə, bu tərəfdə, bu tərəfdə bir-birinə bərabərdir. Hə, yarısından bərabər tərəfli üç bucaq. Digər yarısından isə tərəfləri bərabər olan bir dənə 5 bucaqla, yəni düzgün 5 bucaqdır. Yəni bunun hər tərəfi bir-birinə nədir? Bərabərdir. Bir 5 bucaqlı üzərdir. 5 bucağının tərəfi 3 bucağın tərəfindən 6 cm kiçik olur. Yəni burada məsələnin şərtində də bax burada da sualda bax görürsüz bu xətti də çəkmişəm. Bura x-dirsa bura olacaq x çıxı 6. Çünki 5 bucağının tərəfi bunun bir tərəfindən 6 cm kiçikdir. Yəni x çıxı 6 olur. Düzdürmü? Məhvinin deyir uzunluğunu tap. Gəlin baxaq, bax fikir verin. Bax, bu bir dənə perimetr var, bax, bir dənə bu bütöv bu, üç bucağı mən təsəvvür edim, bir dənə məhvdildə nəyib düzəltmişəm. Məhvdildin yarısıdır özdə bu. Burada x-dir, burada x-dir. Deməli, məhvdildin yarısı nəyə bərabər oldu? 3 dənə x-a. Özdə bax, yarısından üç bucağı düzəltməmişəm. X, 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 elə də 3x. Aha, 3 bucaq üçün istifadə elədiyim məhvdildin uzunluğu 3x-dir. Aha, bəs 5 bucaqlı üçün? 5 bucaqlı da digər məhvdildin yarısıdır. Deməli, bu hissə ilə bu hissə bir-birinə bərabər olmalıdır. İndi gəl baxaq, bəs bunu necə ifadə edəyərik? Hər tərəfə bərabərdir. X çıxı 6, x çıxı 6, x çıxı 6. Bunun da ümumi xəttinin uzunluğunu, yəni məhdil deyəndə perimetr nəzərdə tutulur. Bunu Lora dildə belə yadınızda saxlaya bilərsiniz. Yəni 5 dənə vur bu ölçə. 5 vur x çıxı 6. Bunu mötərizə daxil yazmağımız şərtdir. Çünki özü bir ifadədir. Aha, indi bu tənliyi həll edib məhdilin uzunluğunu tapacaq. Gəlin baxaq. Bax yazıram 3x bərabərdir. Vurmanın paylama qanunundan istifadə edirəm. 5-i vururam x-ə eləyir 5x.
çıxılsın, ortada çıxma var. 5-i vururam 6-ya. Neçə eləyir? 30 eləyir. İndi bərabərliyin o tərəfinə 30-u bu 30-dur. Bərabərliyin digər tərəfinə 30-u keçirdirəm. Burada çıx 30-dursa o tərəfə keçəndə olacaq nə? Müsbət 30. Yəni müsbəti yazılmır. 5x olduğu kimi qalır. Bu 3x-i də keçirdim bu tərəfə. Burada müsbət olduğuna görə bu tərəfə keçəndə olacaq çıx 3x. Burdan da bərabərdir 30 bərabərdir 5x-dən 3x çıxanda eləyir 2x. Bunu belə də görə bilərsiniz. Yəni çaşmamaq üçün sadə tənliyin formasında 2x bərabərdir 30-a, x də bərabərdir 15-ə. Hə, cavab hələ 15 deyil ha. x 15-dir. Bax, x 15-dir, düzdürmü? x 15-dir. Deməli bu da 15, bu da 15. Bütün üçbucağın perimetri neçədir? 15 vur 3, yəni 45. Bu 45 nə idi? Məhdinin yarısı idi. Deməli, digər yarısı da 45-dir. Yarı bərabər olaq bir-birinə. 45 ilə 45-in də cəmi neçə eləyir? Çünki məhdinin ümumi uzunluğu istəyir bizdən 90. Qutardı getdi. Və yaxud da burada da yoxlaya bilərsiniz. 15-in yerinə 6, 15-in yerinə 15 qoyun. 15-in 6-sı da eləyir 9. 5, 9-un 45. Gördünüz, yenə də bura 45. 45-45 elədi 90. Hər iki halda da yəni öz düzgünlüyünü bizə göstərdi. Cavab 3-cü sualda C variantı etdi. İndi isə gəlin keçək 4-cü sualımıza. Qəşəng maraqlı sualdır. Kütlələri eyni olan bidona və çəlləyə su tökülür. Bax, bir dənə bidon yazacağam. Bax, bir dənə bidon yazıram. Bir dənə də çəllə yazıram. Çəllək də yəqin ki, yüngül materialdandır. Amma yəqin ki, həcmi belə deyə də biraz böyük olsun. Belə fikirləşək də çaşmamaq üçün. Çəllək, bidon. Deməli, çəlləyə, bidondan, bax, bunların kütlələri eynidir. Bunların hər ikisinin kütlələri eynidir. Bax, hər ikisinə yazıram, Q, Q. Bax, K demirəm, ha, Q deyirəm ki, K hərfi belə deyək də. K deyirəm ki, kütlə, çaşmayaq. Məsələnin həlli boyunca, bütün proses zamanı çaşmamaq üçün mən buna K deyəcəm, yəni kütlə. Kütlələri bərabərdir, yəni qabdır, boş qabların kütlələri bərabərdir. Deyir ki, çəlləyə bidondan 4 dəfə çox su tökülür. Yəni, buna əgər x litr su tökülübsə, daha doğrusu x ağırlıqda belə deyək, buna isə 4x su tökülecək. Yaxşı, buna x litr tökülür, buna isə 4x litr tökülür. Bundan sonra çəlləyin su ilə birlikdə olan kütləsi, bax, çəlləyin su ilə birlikdə olan kütləsi nədir? Yəni, öz boş kütləsi k, bir də 4x nədir? Suyun kütləsi. Yəni, k üstə gəlinsin nə? 4x, düzdürmü? K üstə gəlinsin 4x bərabərdir. Aha, nəyə bərabərdir? Bundan sonra çəlləyin su ilə birlikdə olan kütləsi, bidonun su ilə birlikdə olan kütləsindən, bidonun su ilə birlikdə olan kütləsi suyu x-dir. Öz kütləsi isə K-dir. Yəni, K üstə gəl 2-ız, hə, kütləsindən 3 dəfə çoxdur. Yəni, bax, fikir verirsiniz, deməli, bidondakı su azdır da, çəlləkdəki bidondakından 3 dəfə çoxdursa, sən deməli, kiçiyi 3-ə vurmaqla böyünü alacaqsan. Yaxşı, gəl bunu bir dənə sadələşdirək, paylama qanunu ilə. Məsələ sizi qorxusmasın, əslində rahat gedəcək. 3 vur 2, 3 vur 2-ız, bərabərdir 2, üstə gəl 4x, aha, bunu yazdıq. Bakını bu tərəfə keçirdirəm, olacaq 3x, çıx 2. Bərabərdir 2x, elə birbaşa yazdım. Burada da 3x-i bu tərəfə keçirdirəcəm, olacaq 4x, çıxılsın 3x, bu da bərabərdir x-a. Bax, bu ifadə mənə lazım olacaq, bunu saxladım. 2x bərabərdir x-a, aha, bundan işim qutardı. Sonra, məsələnin növbət şərti nədir? Deyir, əgər çəlləkdəki bütün suyu, bax, çəlləkdəki bütün su nə qədərdir? Bax, çəllək budur da 4x. Bidona töksək, bax, bidona töksək, bax, bu 4x-i buradan sildim, gətirdim, töksdüm, bax, bu bidonun içinə. Onda bidonun su ilə birlikdə olan kütləsi, bax, bidonun su ilə birlikdə olan kütləsi, yəni bidonun öz kütləsi, üstə gəl, x üstə gəl 4x, neçə eləyir? 5x, bunun içində x litr var ilə, üstündə də 4x gəldim, nə qədər elədi? 5x elədi, aha, 5x. Deməli, deyir ki, bidonun su ilə birlikdə olan kütləsi, yəni Q üstə gəl 5x, üstə gəl 5x, hə, biraz səliqəsiz olur, bunu bir dənə səliqəli yazım, sizi saçdırmasın, bir dədə üzr istəyirəm, 5x, hə. Boş çəlləyin kütləsində, yəni boş çəlləyin kütləsində də Q-dır, bir dənə K-dir. Boş çəlləyin kütləsində 120 kg çoxdur. Yəni, deməli, sən bu çəlləyin üstünə 120-ni gələndə, bunu alacaqsan. Çünki nədir? Bidonun su ilə olan kütləsi boş çəlləyin kütləsindən 120 kilo çoxdur. Yəni, sizin kiçik deməli burada kimdir? Çəlləyin kütləsi. Buna nəzərən. Aha. İndi buradan gəlin həll eləyək. Bu fikir versiniz. Bu 5x bərabərdir 120 olduğu kimi qalacaq. Məsələn, bu Q-nı digər tərəfə keçiriləndə olacaq. Q çıxılsın Q. Belə bir şey olacaq da. Q çıxılsın Q.
Yəni eyni ədəd öz-özündən çıxana nə eləyir? 0 eləyir. Deməli bunlar burdan silindi, getdi. Yerdə nə qaldı? 5x bərabərdir nəyə? 120-yə. X də burada nəyə bərabərdir? 24-ə bərabərdir. 120-ni də biz nə edirik? Böldük 5-ə. Cavab elədi 24. İndi qulaq asaq. X-ı tapdıq 24. Bizdə nə istəyir? Çəlləyin kütləsini tap. Çəlləyin kütləsi nə idi? K. Bax, K nəyə bərabərdir? Bax, fikir ver. 2K bərabərdir X-a. X nə idi? 24 idi. Bəli. Burdan da K nəyə bərabər olacaq? 24 böl 2. 24-ü 2-yə bölən neçə eləyir? Eləyir 12. Yəni, K nəyə bərabərdir? 12-yə bərabər oldu. Cavab nə elədi? Cavab A variantı elədi. Bir daha da diqqətlə fikir elə. Görə hesablama səhv falan verməmişik ki. Burada deməli K-ni keçirib 2-2, X bərabərdir 2-2-yə, X-ı tapdıq burdan 24, bərabər elədi 24-ə, 24-ü 2-ə bölən 12. Bəli, boş çəlləyi istədiyinə görə, boş bidon da desəkdir, o da K idi. Cavab yenə hər iki halda 12 olacaqdır. Cavab A variantı. Keçdiyində sonuncu və 5-ci sualımızın izahına baxaq. Deməli, bu keçən MİQ imtihanda düşmüş sualdır. Geyim mağazasında köynəklərin satışında 3+1 aksiyası keçirilər. 3+1 aksiyası biz izlədik. Yəni ki, mən gəlirəm, elə bil belə bəzən görərsiniz, məsələn, böyük ticarət mərkəzlərinin, məsələn, reklam kampaniyalarında belə bir şey var ki, məsələn, tutaq ki, 3 dənə köynək alana, 1 dənə köynək hədiyyə. Bax, o deməkdir. Yəni, sən 3 dənə köynəyin pulunu verirsən, amma 4 dənə köynək götürürsən. Yəni, 3 köynəyi aldın, 1 dənə üstündə sənə hədiyyə edirlər. Yəni, nəticədə sən gedirsən, 3 dənə köynək alırsan və 3 dənə köynəyin pulunu verirsən və nəticədə nə olur? Nəticədə sənə 4 dənə köynək verirlər. Bax, gəl baxaq. Bir köynəyin qiyməti 7 manat 50 qəpikdirsə, kassaya 70 manat ödəniş edən alıcı ən çoxu nə qədər köynək əldə etmiş olar? Bax, fikir verin. 4 dənə köynək üçün bu, bax, 4 dənə köynək üçün 3 dənə köynəyin pulunu verəcək bu. Yaxşı, köynəyin biri də 7 manat 50 qəpik. Deyilə bir 3 dənə alacaq, 3 dənə 7 manat 50 qəpik verəcək, amma əvəzində 3 dənə köynək yoxa, 3 köynəyin pulunu verir, amma 4 dənə köynək alacaq. Gəlin 7 manat 50 qəpik biz nə edək? Vuraq 3-ə. Bax, 7-50-nə. Əslində bunu qəpiyə də çevirə vura bilərsiniz. 750-yə də çevirə vura bilərsiniz, amma ehtiyac yoxdur. Bax, fikir verin, daha asan yola. 7 manatı vurursa neçə edir? 21 manat. Üstə gəl, 50 qəpik də 3-ə vuranda nə qədər edir? 1 manat 50 qəpik, yəni 1.5. 21-in üstə 1.5 kəndi nə qədər edir? 22.5. Deməli, mən hər 4 köynəyə 22 manat 50 qəpik nə eləyəcəm? Pul verəcəm. Bax, fikir verin. Hər 4 köynəyə 22 manat 50 qəpik pul verəcəm. Yaxşı. Hələ görürəm ki, mənim 70 manat pulum var. Hələ 22 manat 50 qəpik vermişəm. Hələ mənim nə qədər pulum qalır? Bir dənə də 4 dənə köynəyə götürürəm. Nə qədər verirəm yenə də? Yenə də 22 manat 50 qəpik verirəm. Görürəm ki, yox, hələ mənim yenə də pulum çatır. 4 dənə köynə yenə də götürürəm. Yenə də 22 manat 50 qəpik verirəm. Yəni, 22.50-ni siz alt-alta toplamalısınız. Gəlin, mən burada birbaşa... Düzdür, siz alt-alta toplasanız daha yaxşıdır. Mən vaxta qənaət üçün bunu birbaşa 3-ə vururam, 67.5 eləyir. Aha, bu 3 dənənin cəmi neçə elədir? 67.5. Yəni, onluq kəsirlərin toplanması var. Yəni, toplayıb, proqramda var. Toplayıb, bilərsiniz ki, 67 manat 50 qəpik mənim pulum çıxdı bu 4 dənə köynəyə. Hə, bəs gedəcəksə, xay müəllim, 2 manat 50 qəpik hələ sizin qalır cib üzdə. Day, ona da başqa köynəyə ala bilmirəm. Mənim maksimum ala biləcəyim 3 dənə 4 köynədir. Yəni, 4. Neçə edir? 3, 4-dən 12. Deməli, maksimum mən 12 dənə köynəyə ala bilərəm. Sual verə bilərsiniz, müəllim, bəlkə 2 manat 50 qəpiklik köynəyə alır. Xeyr, məsələ onu demir. Məsələ onu deyir ki, bu köynəkdən söhbət gedir. 7 manat 50 qəpiklik olan köynək. Yaxşı, da 2 manat 50 qəpiklik də fürsət qalıb. 2 manat 50 qəpiklik köynəyə axı mən ala bilmərəm. Qutardı getdi. Məsələn, əgər 5 manat da əlavə bizə versəydi sualda, hə onu bir dənə köynək, məsələn, bir dənə köynək pulundan almaq olardı. Amma dayı o çox dərinliyə girməyə ehtiyac yoxdur. Mən 67 manat 50 qəpiklə optimal vəziyyətdə 12 dənə köynəyə götürə bilirəm. Cavab nə isə uzun sözün qısası. 12 ədəd köynək. Diqqətiniz üçün təşəkkür edirəm. İzlədiyiniz üçün minnətdaram. Sağ olun. Uğurlar.